Salam şagirdlər. Bu dəfəki izahımda sizə balıqların ümumi skeletindən danışmayacam, sadəcə onurğa sütunu və onları təşkil edən fəqrlər haqqında məlumat verəcəm və dim test toplusundan balıqların, yəni onurğa sütununa aid olan testlərin izahına baxacam. Deməli, biz nə görürük? Balıqların bu güvən dəstliyidir. Deməli, balıqlarda onurğa sütunu bilirik ki, var. Balıq ümumiyyətlə tip olaraq xordalar tipinə aiddir. Xordalar tipinin e, hamısı onurğalı hesab olunmur. Amma bütün onurğalılar xordalıdır. E, balıq da xordalar tipinə daxil olan onurğalılardandır. Balığın onurğa sütununu burada görürük biz və onurğa sütunu biz bildik ki, fəqrələrdən təşkil olunub. Balıqda bu fəqrələrin sayı 38-42 ədəddir. Minimum deyəndə 38, maksimum deyəndə 42 götürürük. Və həmin fəqrələri iki qrupa bölürük. Gövdə fəqrələri var və quyruq fəqrələri var. Və hər bir fəqrənin burada quruluşu verilib. Yə gövdə fəqrəsində, quyruq fəqrəsində. Uşaqlar, burada biz görürük ki, hər iki fəqrədə, həm gövdə, həm də quyruq fəqrəsində fəqrə cismi vardır. Gövdə fəqrəsinin uzun üst çıxıntıları var. Onlar birləşir, üst çıxıntılar. Eyni zamanda quyruq fəqrələrində də üst çıxıntılar birləşir. Gövdə fəqrələrin alt çıxıntıları sərbəstdir, birləşmə əmələ gətirmir. Amma quyruq fəqrələrinin alt çıxıntıları da bir-biri ilə birləşib. Və nəhayətində biz biləyirik ki, balıqlarda fəqrələr ümumiyyətlə fərqi yoxdur gövdə və quyruq fəqrəsi. Fəqrə cisimindən üst və alt çıxıntılardan ibarətdir. Üst və alt çıxıntılar quyruq fəqrəsində birləşib, gövdə fəqrəsində isə üst çıxıntılar birləşib, alt çıxıntılar isə sərbəstdir. Deməli, gövdə fəqrələri bax bu hissədə yerləşir. Gövdə fəqrələri üç çıxıntıları bir-biri ilə birləşəndə burada balaca bir qövsəmələ gəlir də. Görürsüz bir e, boşluq əmələ gəlir. Bir də təsəvvür edin ki, bu gövdə fəqrələri bir-birinin ardınca hamısı düzülüb, hamısının üç çıxıntılarında belə bir kanal əmələ gəlir. Həmin kanalda onurğa beyni yerləşir və o bu məsbuyğunlaşma, yəni bu quruluş onurğa beynini qorumaq üçündür. Ağ çıxıntılara isə e, deməli hər tərəfdən ə qabırğa birləşib, cəmi 1 bir üç, yəni 2 ədəd qabırğa birləşib alt çıxıntılara. Deməli, ə, burada sizə nəyi getd etmək istəyirəm. Bax, burada siz ə, cəmi 1 sümük görürsüz. Yəni düzdür, burada fəqrənin cismi, üst və alt çıxıntıları qeyd edirik, amma bu bir fəqrədir. Onurğa sütununun bir sümüyüdür. Bir sümük var burada. Burada isə siz 3 sümük görürsüz. Hansı ki Deməli, dim test toplusunda balıqlar e, mövzusunun testlərində, yəni 40-cı sual buna aiddir, indi göstərəcəm. Burda isə biz 3 sümük görürük. İndi gəlin bu suala baxaq. Hə, burada şəkli verib, deyir çayxanı balığının onurğasının gövdə şöbəsi haqqındakı məlumatlara və şəkli əsasən nəticə çıxarın. Şəkildə xanı balığının neçə sümüyü göstərilmişdir? Uşaqlar, bunu gördük ki, yəni bu gövdə fəqərəsidir. Və gövdə fəqərəsinin cismi burdadır. 3 çıxıntılar yuxarıda birləşib, bu da alt çıxıntılarıdır və hərəsinə bir ədəd qabırğa birləşib. Deməli burda biz 3 dənə sümük görürük. Fəqərənin özünü, üst çıxıntılı cisim və alt çıxıntılarla bir yerdə bir sümük götürürük və bir də ona birləşən 2 dənə qabırğa. Cəmi biz burda 3 dənə sümük görürük. Və burada da biz cəmi bir sümük görürük. Yəni fəqərəni yuxarı və aşağı çıxıntılarla bərabər bir sümük qəbul edirik. Deməli dedik ki, onun qastumunda minimum 38, maksimum 32 fəqr olur. İki yerə ayırırıq: gövdə fəqrələri və quyruq fəqrələri. Gövdə və quyruq fəqrələrinin fərqini gördük. Eyni zamanda gövdə fəqrələrində dedik ki, qabırğalar birləşir və siz burada bu qabırğaları görürsüz. İndi gəlin belə bir şey deyək. Deməli, gövdə fəqrələrinin sayını biz bilməyəndə məsələ həllində x qəbul ediriksə, qabırğaların sayını mütləq 2x qəbul etməliyik. Səbəb nə idi? Bir gövdə fəqrəsinə 2 dənə qabırğanın birləşməsi. Gəlin biz bu barədə testlər var burada, onlara baxaq. Deməli 41-ci testə baxırıq. Əgər xanı balığının fəqrələrinin ümumi sayını n, quyruq fəqrələrinin sayını a ilə işarə etsək, ondanın qabırğalarının sayını hansı düsturla göstərmək olar? Deməli biz qeyd elədik ki, xanı balığında ümumi onurğa sütunu ümumi fəqrələrdən təşkil olunmuşdur. 38, deməli 42 fəqrədən təşkil olunmuşdur. Və bizə deyir ki, ümumi fəqrənin sayı n-dir. Biz bilirik ki, bu ümumi fəqrənin içərisində gövdə fəqrəsi də var, quyruq fəqrəsi də var. Deməli deyir quyruq fəqrələrinin sayını a qəbul edək. Yəni quyruğa a yazarıq. Və bizdən qabırğanın sayını soruşur. Uşaqlar, qabırğanın sayını biz ancaq gövdə fəqrəsi ilə tapa bilərik. Gövdə fəqrəsindən yola çıxaraq tapa bilərik. Ona görə biz əvvəlcə gövdə fəqrəsinin sayını tapmalıyıq. Bəs görəsən gövdə fəqrəsinin sayını necə tapım? Biz dedik ki, e, deməli fəqrələrin ümumi sayını n ilə işarə eləmişik. Ümumi fəqrə sayı. Deməli gövdə fəqrəsi ilə Guruq fəqrəsini toplayanda ümumi fəqrə sayı eləyir. Deməli biz ümumi fəqrəf sayı olan n-dən gövdə fəqrəsinin sayını bizə şərtdə a deyir. A-nı çıxsaq, daha doğrusu quyruq fəqrəsini a deyir. A-nı çıxsaq, biz gövdə fəqrəsinin sayını tapmış olarıq. Elə n-a gövdə fəqrəsinin sayını göstərir. Və biz də bilirik ki, bir gövdə fəqrəsinə 2 dənə quyruq birləşir, qabrğa birləşir. Yəni alt çıxıntılar iki dənə qabırğa birləşir. Onda n - a-nı da 2-yə vursaq qabırğaların sayını tapmış olarıq. Deməli 41-də olacaq cavab D variantı. İndi baxırıq 42-yə. Bu dəfə deyir ki, ağcər xanının balığının fəqrələrinin ümumi sayı m. Yenə ümumi sayı m verib. Fəqrə sayı n-dir ümumi. Qabırğalarının sayını a veribdir və bizdən quyruq fəqrələrinin sayını soruşur. Uşaqlar, quyruq fəqrəsinin sayını tapmaq üçün ümumi say olan N-dən biz gövdə fəqrəsini çıxmalıyıq ki, biz quyruq fəqrəsini tapaq. Bəs bizə gövdə fəqrəsini vermir, baxır. Ona görə də biz qabırğaların sayından yola çıxaraq, qabırğaların sayını A verib. A-nı 2-yə bölərək biz gövdə fəqrəsinin sayını tapa bilərik. Deməli, gövdə fəqrəsi A böl 2-dir. Onda biz quyruq fəqrəsini tapmaq üçün ümumi fəqrə sayından gövdə fəqrəsinin sayını çıxarıq. Bu da qabırğadır. Hə, gövdə fəqrəsinin sayı çıxarıq, yəni a böl 2-ni və digər iki quyruq fəqrələrinin sayı bu qədərdir. 42-də də olacaq E variantı. 43-də bu üzgəçklərə aiddir, bunu saxlayıram. Gəlirəm 47-yə. Əgər xanı balığında quyruq fəqrələrinin sayı 15 olarsa, onda qabırğaların maksimum sayı nə qədər olar? Uşaqlar, quyruq fəqrəsini verib qabırğanı soruşur. Biz fikirləşməliyik. Yenə də deyirəm, qabırğanı soruşursa gövdədən yol açmalıyıq, gövdə fəqrəsindən. Gövdəni soruşursa qabırğadan yola çıxmalıyıq. Bizdə indi burada nəyi soruşur? Qabırğaların maksimum sayıni soruşur və bizə verib quyruq fəqrələri 15-dir. Quyruq nə qədərdir? 15. Və bizdən qabırğanı soruşur. Maksimum sayını. Uşaqlar, deməli biz quyruğu 15 bilirik, amma qabırğanı bilmirik. Bunun üçün gövdəni bilməliyik. Gövdənin maksimum sayını biz necə tapaq? Bax, e, biz bilirik ki, balıqlarda ümumiyyətlə 38-42 ədəd fəqrə olur. Əgər maksimum bizə qabırğa lazımdırsa, maksimum gövdə fəqrəsi tapmalıyıq. E, və ona görə də maksimum fəqrə sayı götürməliyik. 42-dən istifadə eləyəcək. 42-dən quyruq fəqrəsi 15-i çıxarıq, digəriki bunun 27 dənə gövdə fəqrəsi var və 27 gövdəni tapdıq. 27 gövdənin e, qabırğanı necə taparıq? 2-yə vurarıq, bir gövdəyə iki qabırğa birləşir və digər ikisi burada 54 qabırğa vardır. Maksimum sayı 54. Uşaqlar, nə üçün 142-dən istifadə etdik? Çünki bizə maksimum sayı soruşur. Maksimum qabırğa maksimum gövdə fəqrəsinə birləşər. Maksimum gövdə fəqrəsi də maksimum fəqrədən təşkil olmuş onurğa sütununda olur, yəni 42. E, i̇ndi gəlirik 49-a. Deyir, "Ağar xanı balığının skeletində Ə 56 qabrıq varsa, onda onun onurğasının quyruq hissəsində minimum neçə fəqrə olar? Deməli bizə 56 qabrıq verilib. Uşaqlar, bizdən soruşur quyruq hissəsində quyruq fəqrəsinin minimum sayı. Quyruq fəqrəsinin minimum sayını tapmaq üçün biz minimum fəqrə sayından istifadə etməliyik, yəni 38-dən. Və e, bəs, biz quyruğu tapmaq üçün minimum təqrə sayından quyruq fəqrəsini çıxmalıyıq. Bu 38-in içində həm gövdə, həm də quyruq fəqrələri var. Onurğa sütunu demişik minimum 38, maksimum 42 fəqrədən ibarətdir. Onda biz 56-nı 2-yə bölərək gövdə fəqrəsini tapa bilərik. Deyərək ki, 28 dənə gövdə fəqrəsi var. Onda minimum saydan da 28 gövdə fəqrəsinin sayını çıxıb, deyərək 10 dənə nə var, quyruq e, fəqrəsi vardır. Aydındır? Aha. İndi gəlirik 50-yə, 50-yə. Əgər xanı balığının e, quyruq hissəsində 12 fəqrə varsa, onda onun maksimum neçə qabrığısı olar? İndi fəqrəni verib, fəqrə sayı özdə e, quyruq fəqrəsi. Deyir ki, quyruq fəqrəsi 12 dənədir. Maksimum qabrıq nə qədərdir? Uşaqlar, maksimum qabrıq ə tapmaq üçün maksimum gövdə fəqrəsi tapmalıyıq. Çünki qabırğalar gövdə fəqrəsinə birləşir. Maksimum gövdə fəqrəsi də maksimum fəqrədən təşkil olunmuş onurğa sütunudur olar. Yəni 42 fəqrədən təşkil olunmuş. Onda 42-dən biz quyruq fəqrəsini 12-ni çıxsaq, biz ə, 30 gövdə fəqrəsini tapmış olarıq. Və bir gövdəyə iki qabırğa birləşdiyi üçün 30 gövdəni də bölərəm 2-yə, daha doğrusu vuraram 2-yə, çünki qabrığanı tapıram. 60 dənə nə var? Qabrığa var. Bu da olur bizim deməli balıqlara aid olan, yəni fəqrə fəqrələrə aid olan, onurğa sütununa aid olan tapşırıqların izahı.